7 yılından qabaq hərbidə olmuşam, orada soyuqlu, boranlı, yəni cəbhə bölgəsi olub, yəni orada yağışda, palçıqda, yəni məndə soyuqluqdan qaraciyərimdə yığılmalar baş verib, dalağımda böyülmələr baş veribdi. Yəni mən 2 ildir bundan bilirəm. 2 ildir bilirəm ki, mənim qaraciyərimdə siroz var. Qida borusunda, mədə qida borusunda damar genişlənməsi var. Artıq damarlar mədənin içində də yayılıbdır. Həkimlər deyir, sroşunu, yəni qaraciyər dəyişilməlidir ki, o damarlar səndə özü çəkiləcək. Qaraciyər köçürülməsi lazımdır. Əgər qaraciyər köçürülməsi olmasa, dalağım həddindən artıq böyükdür. O dalağımda qanaxma verə bilər, qana zəhərlənmə keçə bilər. Bununla bağlı, yəni mən müraciət eləmişəm, yəni dəfələrlə müraciət eləmişəm prezidentimə, Mehriban xanıma müraciət eləmişəm. Hələ ki baxırlar, cavabı gəlib məktublarda. Amma hələ ki bir tam dəqiq bir şey yoxdur ortada. Mənim də vəziyyətim yaxşıdır. Ona görə sizə müraciət elədim ki, bunu ictimailəşdirərsiniz. Bir də ki mən xalqından, öz xalqından kömək istəyirəm ki, yəni bunu baxardılar, bu şəkillərə baxardılar. Yəni bu mənim vəziyyətimdir, yəni bunu ictimailəşdirin, buna kömək olsunlar. Bəlkə bir bu müalicəni, yəni Türkiyədədir, 80 mindir, qaraciyər köçürülməsi. Yəni Türkiyədə olunur, qaraciyər köçürülməsi 80 min.